Gittik. Bildiğiniz gibi az önce Mayator Grupu'nun rehberi ve nümayende heyetinin briefingi geçirildi. Briefingde bildirildi ki, Mayator Grupu'nun üstünü sürüveramları, Mayator Grupu'nun ərazidə işləməsinə şərait yaratmaqla bağlı bir fikirləri yoxdur. Yəni bizim tələblərimiz hələ ki 5-ci gün olmasına baxmayaraq yerinə yetirilmir. Biz aksiyanın təşəbbüskarlar və iştirakçısı olaraq belə bir qərara gəldik ki, aksiya müddəti uzadılsın və miqyası genişləndirilsin. Bir daha sizin vasitənizlə buradan sürüveramlı kontingentə, bizi dinləyənlərə, sizi izləyənlərə müraciət etmək istəyirik. Bizim tələblərimiz yerinə yetirilənə qədər biz bu ərazidə olacağıq. Hava şəraitindən asılı olmayaraq bu 15 gündə çəkə bilər, 5 gündə çəkə bilər, 10 gündə çəkə bilər. Biz buradayıq, biz heç yerə getmirik. Biz tələblərimiz yerinə yetirilənə qədər bizim istəyişlərimiz, yəni Azərbaycan Monitoring Qrupu gedib ərazilərimizdə monitoring edənə qədər və Azərbaycan mədənlərində Rusiya, İran, Erməni və Fransız şirkətlərinin qanunsuz işləməsinə son qoyulana qədər biz aksiya iştirakçılarına heç yerə getmirik. Aksiyanın müddətini uzadırıq və sizin vasitənizlə soydaşlarımıza müraciət edirik ki, mümkündür ki, aksiyanın miqyasını da biz genişləndirək. Aksiya hal-hazırda gördüyümüz ki, 250-300 nəfərlə keçirir. Bu 1000 nəfərə də qalxa bilər, 1500 nəfərə də qalxa bilər. Yəni ki, biz heç yerə getmirik. Azalmaq əvəzində artacağıq. O günə qədər ki, kontingentin rəhbəri ermənilərin tərəfində yox, haqqın tərəfində olub bizi monitoring qrupunun üzvlərini əraziyə keçməsi şərait buraxacaq demirəm. Ora bizim ərazimizdir. Biz istədiyimiz vaxt ora girəlik. Bizə şərait yaradılacaq ki, o separatçılarla, terrorçularla üzə gəlməyək. Və bu aksiya ona qədər davam edəcək. Təşəkkür. Bir dənə şəkil çəkəcəm gözlər.